Beynəlxalq İqtisadiyyat kursuna xoş gəlmisiniz. Ölkələr bir-biri ilə niyə ticarət əlaqələri qurur və bundan hansı faydanı əldə edir? Ticarət siyasəti ticarətdə iştirak edən subyektlərin və istehlakçıların rifahına necə təsir göstərir? Dövlət özü buradan hansı faydanı əldə edir? Digər tərəfdən əmtəə və xidmət ticarəti ilə yanaşı, onların istehsalında istifadə olunan istehsal amilləri niyə ölkələr arası hərəkət edir? Onun əmtəə və xidmət ticarətindən fərqli xüsusiyyətləri və qanun uyğunluqları nədən ibarətdir? Bütün bu suallara biz beynəlxalq iqtisadiyyat fənni çərçivəsində cavab tapmağa çalışacağıq. Fənnin predmetini daha yaxşı qavramaq üçün beynəlxalq iqtisadiyyat anlayışı ilə milli iqtisadiyyat və dünya iqtisadiyyat anlayışlarını fərqləndirmək vacibdir. Milli iqtisadiyyat ayrılıqda götürülmüş bir ölkənin iqtisadiyyatı, dünya iqtisadiyyatı milli iqtisadiyyatların məcmusu, beynəlxalq iqtisadiyyat isə milli iqtisadiyyatların qarşılıqlı əlaqəsidir. Bu əlaqə əmtəə ticarəti, xidmət ticarəti, kapital axınları, valyuta məzənnəsi və s. formasında ola bilər. Mövcud kurs beynəlxalq iqtisadiyyatı öyrənmək istəyən hər kəs üçün nəzərdə tutulmuşdur. Xüsusilə iqtisad istiqamətli təhsil alan tələbələr, müəllimlər, iqtisadi siyasəti həyata keçirən dövlət qurumlarının əməkdaşları, xarici iqtisadi fəaliyyətlə məşğul olan müəssisələrin əməkdaşları bu kursdan faydalana bilərlər. Mövcud kurs nəzəriyyə və modellərlə zəngin olsa da orta-aşağı çətinlik dərəcəsinə malikdir. Fənni daha yaxşı qavramaq üçün video dərslərə qulaq asmaqla yanaşı, əsas dərsliyin müvafiq fəsillərini də oxumağınızı tövsiyə edirəm. Sizi beynəlxalq iqtisadiyyat aləminə səyahətə dəvət edirəm.